Salam hörmətli izləyicilər, növbədəki məsələnin həllini araşdıraq. Bərabər tərəfli üç bucaq verilir, medianlar çəkilir, medianlar qarşı tərəfi yarıya bölür. O, D məsafəsi 4-də bərabər, orada da bilər yaxşı görünmür. Bütün tərəflər bərabərdir, bizdən üç bucağın sahəsini tapmaq tələb olur. İlk görəcəyimiz iş budur. Biz bilirik ki, bərabər tərəfli üç bucaqda medianlar həm tam bölən, həm hündürlük, həm də mediandır. Deməli, onda bura 60 dərəcə olduğuna görə 30-30 olar. Bura 90 dərəcə olduğuna görə bura 60 dərəcə olar. Bu gördüyümüz AOD üç bucağından 30 dərəcənin qarşısı 4-dürsə, 60-ın qarşısı 4, kök altında 3 olduğu məlumdur. Biz bu üç bucağın sahəsini tapaq. S üç bucaq bərabər, S üç bucaq AOD bərabərdir. 2-dən 1, vuraq 4, kök altında 3, vuraq 4, katetləri hasilin yarısı, ixtisar edər 8, kök altında 3. Digər tərəfdən biz bilirik ki, medianlar üç bucağın sahələri bərabər olan 6 üç bucağa ayırır. Yetər ki, bunu 6-ya vuraq, ümumi üç bucağın sahəsində. S üç bucaq A, B, C bərabərdir. 6 vurulsun S üç bucaq A, O, B. O da bərabərdir. 6 vuraq 8, kök altında 3. O da bərabərdir. 48, kök altında 3. Beləliklə biz öz üzərimizə düşən işin öhdəsindən gəlmiş olduq. Sağ olun.